Badamdar 3-cü massivdə 3 sotun daxilində 280 kvadrat metr təşkil edən möhtəşəm villamız çıxıb. Hal-hazırda geniş və gözəl həyət hissəsini görürsünüz. 4 və 5 maşınlıq həyətində yeri, dekorativ ağaclar, avtomatik açılıb bağlanan giriş qapısı, birbaşa asfalt yoldur. 329 saylı məktəbin düz yanında yerləşir. Gəlin sizi geniş və gözəl, sürgülü qapılarla ayrılmış mətbəx hissəsi ilə tanış edim. Həqiqətən də genişdir, mətbəx mebeli ilə təmin olunmuşdur. Mətbəx hissəsinə villamızın daxilindən və həyət hissəsindən keçid mövcuddur. İndi isə gəlin monolit betonla tikilmiş 3 mərtəbəli villanın daxili ilə sizləri yaxından tanış edim. 2017-ci ildə şəxsi istifadə üçün inşa olunub, hal-hazırda geniş və gözəl qonaq otaq hissəsi görürsünüz. Qapıları gördüyünüz kimi çox keyfiyyətlidir. Hol hissəsi ümumi olan birinci mərtəbədə hamam və sanitar qovşağı. Az öncə sizə qeyd etdiyim kimi mətbəx hissəsinə məhz bu hissədən keçid mövcuddur. Birinci mərtəbədə bir nəfərlik yataq otağı və maraqlı duş kabinası daxilində. Davam edək. Giriş qapısıdır. Növbəti ikinci mərtəbəni sizlərlə yaxından tanış edim. Təmiz gördüyünüz kimi taxtadır. İkinci mərtəbədə 3 yataq otağı var. Davam edək. Birinci yataq otağı və növbəti ikinci yataq otağı. Layihələri həqiqətən də çox gözəldir. Üçüncü yataq otağı və ikinci mərtəbədə ümumi olan hamam otağı. Bunun da həmçinin daxilində duş kabina və maraqlı hissəsi ikinci mərtəbənin özünə məxsus terras hissəsi və gördüyünüz kimi şəbəkə pəncərələrdən istifadə edilib. Sonuncu, üçüncü mərtəbə. Kondisioner quraşdırılıb, vitraj pəncərə eyvana çıxışı. Üçüncü mərtəbədə sanitar qovşağı, kermogranit olan yerlər isə isti döşəməklə təchiz edilmişdir. Üçüncü mərtəbədə əlavə bir yataq otağı, ümumilikdə 5 yataq otağından ibarətdir. Və davam edək, ev sahibi istirahət güşəsi kimi dizayn elətdirib, siz istəyə uyğun bu gözəl geniş yeri fitness zalı və game zone kimi də istifadə edə bilərsiniz. Ekoloji cəhətdən təmiz havası olan Badamdarda bu gözəl 3 mərtəbəli villanı sizlərlə yaxından tanış etdim. Torpağın da, tikilinin də ayrı-ayrıqda çıxarışı var. Qiymətə gəldikdə 450 min manat satışa təqdim olunur. Təbii ki, real müştəriyə endirim olunacaq.